Necəsiz, nə var, nə yox? İşlər necədir? Laf yaxşıdır. Çox yaxşı. Yeni yol çəkilib. Çox gözəl. Çox gözəl. Çox gözəl. Allah razı olsun. Müasir yoldur. Yolun əvvəlki şəkilləri burada göstərilir. Bəli, çox gözəl. Torpaq yoluydu. Özdə su basmadan sonra ümumiyyətcə sıradan çıxmışdı. İndi yeni yol çəkilib. Həm Saatlı rayonun kəndlərini birləşdirir, İmişli rayonunun kəndlərini birləşdirir. Rahat, gözəl, on minlərlə insan bu yoldan artıq istifadə edir. Gözəl hadisədir və bildiyiniz kimi bütün bölgələrdə kənd yolları bərpa edilir, yenidən tikilir. Bizim kəndlərimizdə yolların əksəriyyəti torpaq yolları. Hər yerdə indi asfalt qurulmalıdır. Xüsusi göstərişlər verilmişdir və o cümlədən Saatlı rayonunda da bu işlər başlayıb. Bu birinci mərhələdir. Bu xəritədə göstərilir. Burada kənd yollarının tikintisi ilə bağlı əlavə tədbirlər görülməlidir ki, bütün kənd yolları bərpa olunsun. Bunu eləyəndən sonra da burada gedib gəlmək rahat olacaq. Yaxşı olur. Rayonun inkişafı ilə bağlı müvafiq göstərişlər verilmişdir. Bildiyiniz kimi, təbii fəlakətdən sonra xüsusi diqqət göstərilir, təmir bərpa işləri gedir. Böyük bir qəsəbə salınmışdır. 178 evdən ibarət qəsəbə artıq orada vətəndaşlar yerləşiblər. Ondan əlavə 350 yeni ev tikilmişdir. Təmir bərpa işləri də davam edir. Çünki hələ ehtiyac var, qəzalı vəziyyətdə evlər var, onları da biz təmir edəcəyik ki, o təbii fəlakətin bütün fəsadlarını biz aradan qaldıraq. İşlərin böyük əksəriyyəti görülmüşdür, məktəblər də tikilir, yollar, evlər, sosial obyektlər, bütün bunlar böyük vəsait tələb edir və bu vəsaiti Azərbaycan dövləti ayırır ki, insanların yaşayış səviyyəsini biz yaxşılaşdıraq. Hörmətli Prezident, sizi mən salamlayıram, xoş gəlmişsiniz deyirəm. Sizin şəxsiyyətinizi biz həmişə hörmətlə müdafiə edirik. Allah sizi salamat eləsin. Amin. Bu işlərinizdə sizə yaxşı yolları qismət eləsin. Sağ olun. Saatlı rayonunda iqtisadi məsələlər də öz həllini tapmaqdadır. Yeni müəssisələr tikilir. Zavodlar, bazalar, aqroservis bazası istifadə veriləcək bugün. Ondan sonra soyuducu anbar tikilibdir. Buna da çox böyük ehtiyac var. Çünki indi bütün rayonlarda soyuducu anbarlar tikilir ki, fermerlər öz məhsullarını saxlaya bilsinlər. Regionların inkişafı ilə bağlı proqramda bütün məsələlər nəzərdə tutulub. Növbəti aylarda, xüsusilə bu il və gələn ilin sonuna qədər rayonun qazlaşma ilə bağlı olan problemlərin tam əksəriyyəti öz həllini tapmalıdır. Mən bilirəm ki, bu məsələ həmişə olduğu kimi böyük diqqətə layiqdir. Müəyyən işlər görülmüşdür, ancaq əksər yaşayış məntəqələrində qaz xətləri yoxdur. Keçmişdə də olmayıb və haradakı olub, sıradan çıxıb. Ona görə Dövlət Neft Şirkətinə mənim tərəfimdən göstəriş verilmişdir ki, 2012-ci ilin sonuna qədər Azərbaycanın bütün yaşayış məntəqələri haradakı mümkündür qazlaşsın. Və beləliklə, ölkə ərazisinin 95%-i qazlaşacaq. O ki, qaldı Saatlı rayonuna, burada qazlaşma 100% olmalıdır. Çünki burada dağlıq kəndlər yoxdur. Bilirsiniz ki, dağlıq kəndlərə qaz çəkmək daha da çətindir. Kəndlər demək olar ki, bir-birinə yaxındır. İndi yollar da çəkilir. Ona görə hesab edirəm ki, gələn ilin sonuna qədər qazlaşma ilə bağlı bütün problemlər Saatlıda həll olunmalıdır. Bu məsələ daim diqqət mərkəzindədir. Mən məsələ ilə maraqlanıram, soruşuram ki, vaxt itirməyək. İndi bizim texniki imkanlarımız da var, maliyyə imkanlarımız da var. Dövlət proqramında da bu məsələlər öz həllini tapıbdır. Digər
vətəndaşları narahat edən məsələ içməli su ilə bağlıdır. Bu məsələ, əfsuslar olsun ki, əsrlər boyu bizi incidib. Çünki kifayət qədər su mənbələrimiz olmamışdır. Vaxtı ilə çəkilmiş xətlər sıradan çıxmışdır. Kanalizasiya xətləri ümumiyyətcə rayon yerlərində olmamışdır. Böyük layihədir, böyük proqramdır ki, indi icra olunmağa başlanmışdır. İsraflıda hələ ki, işlər başlamayıb. Mən tapşırıq verəcəm ki, tezliklə başlasın. Ki, bu layihəni də biz çalışaq ki, 2013-cü ilin sonuna qədər icra edək. Bu da çox böyük layihədir. Həm texniki cəhətdən çox çətin layihədir, həm iqtisadi cəhətdən, maliyyə baxımından çox böyük vəsait tələb edən layihədir. Ancaq bu iki layihəni qazlaşma ilə içməli su kanalizasiya məsələlərini biz həll etsək, yəni böyük bir yəni iş olacaq və yaşamaq üçün, işləmək üçün şərait daha da yaxşı olacaq, iş yerləri açılmalıdır. İşlər görülür, amma hələ ki, işsizlik var, işsizlər var. Biz bu məsələyə də daim diqqət göstərməliyik. İdman, sağlamlıq mərkəzləri, indi həstəxananın tikintisi başlamışdır. Gözəl, müasir həstəxana tikiləcək Saatlıda. Bütün bu işləri biz görürük və görəcəyik. İnşallah. Allah köməyiniz olsun. Allah sizə razı olsun. Qədəmlərinizi əlinizə sağlayıb, salamat edəsiniz. Hörmətli prezident, sizin gəlməyinizi xoş gəldi deyirəm. Cəmaatımızın adından. Şəxsən mən şuh işləmişəm. Bu yolun yay vaxtında tozuna batmışıq. Qış aylarında palçığına batmışıq. Mən indi bu yolu görürəm. Rayonla bizim aramız 5 kilometrədir. Bu 5 kilometrədən gedincə bəlkə, deyim, 1 saat çəkirdi, bəlkə çox, bəlkə az. Amma indi buradan çıxırıq, and içə bilərəm. Evə çatınca şükür sana eləyirik. Allaha şükür eləyirik. Sizə duası olduq, bizim bütün xalqımız, cəmaatımız. Sizə duası olduq. Allah sizi bu cəmaata, biz xalqa, Azərbaycan xalqına çox görəsin. O cümlədən Allah Teala sizin, siz ailəni, böyüklü kiçiyini yenə də bu zamanda çox görməsin. Həməşə başınız uca olsun, adınız şərafətli olsun, vəri yüz iralı olsun, iş yüz iralı olsun, Peyğəmbər xasirində. Bir seyyid kimi dua edirəm. Biz həməşə sizi görəndə fəxr edirik, sizinlə fəxr edirik. Allah sizi bizə çox görmədi. Çox sağ ol. Çox sağ ol. Təşəkkür edirəm. Çox sağ ol. Bu yol oradan da çox gözəl yoldur. Ancaq bu birinci mərhələdir. Yeni təkliflər veriləcək icra hakimiyyəti tərəfindən, yeni vəsait ayrılacaq, yeni yollar çəkiləcək. Elə etməliyik ki, bütün kənd yolları bax belə olsun. Bu böyük bir, necə deyərlər, sosial məsələdir. Azərbaycan kəndlərində gözəl asfalt yolları dikilir. Allah bu işlə sizə yar. Ki bu məsələ öz həllini tapmalıdır və tapacaq. İnşallah. Cənab prezident, salamat eləsin. Keçəli təbii fəlakət zamanı bu yol sərsuların altında qalıb bərbad hala düşmüşdür. Sizin sərəncamınızla bu yol yenidən işlənib hazırlandı, insanların istifadəsinə verildi. Hal-hazırda bu yoldan Araz boyu 7 kəndin 20.000-dən artıq sakini istifadə edəcəkdir. Cənab prezident, həmin sakinlərin adına sizə öz minnətdarlığımızı bildiririk. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Çox sağ olun. Allah razı olsun. Əziz prezidentimiz, bizim cəmaatımız da, dəllər cəmaat da bu yoldan faydalanır. Bizim kəndimiz də Zatı rayonunda, Azərbaycanda keçən iki fəlakətdə su altında qalmış kəndlərdən biridir, dəllər kəndi. Bizim kəndimizdəki evlər çiğ kərpicdən dikilmişdir. İndi sizin köməkliyinizlə Allaha çox şükür ki, bizim kəndimizdə daş evlər dikilir, möhkəm daş evlər dikilir. Zərər çəkən cəmaatımıza kompensasiyalar verilir. İndi bizim cəmaatımız evində rahat yata bilir, bəndlərimiz möhkəmləndirilir, daha biz narahat olmuruq. Demək olar ki, bizim bütün problemlərimizin həlli, su ilə əlaqədar olan problemlərimizin hamısı həll olur. Bütün dünya sizin simonuza dövlətlə xalqın birliyini görür. Bizim cəmiyyətimiz bütün bunları çox gözəl başa düşür. Çox
güzel dert edilir ve sizi destek edilir. Çok sağ olun. Sağ olun. Oradan da geçen il demek olar ki bütün gitelerde bu təbii felaketler baş vermişdi ve gördüğünüz hem yangınlar, hem daşqınlar, zelzeleler. Yani bu necə deyir, her bir gitədə özünü göstermişti. İnsan ikisiyle de üzləşmişdi dünya. Ancak biz de vaxtında bütün insanları köçürtük, şərait yarattı, müvəqqəti yaşayış məntəqələrini yarattı. Və indi evlərin bərpası ilə məşğuluq, işlərin böyük əksəriyyəti görülmüşdür. Ancak hələ ki təmirə ehtiyacı olan evlər var. Həm o vaxt qeydiyyat aparlanda o evlərin sayı göstərilmişdir. Ondan sonra son il ərzində bəzi evlər o dəymiş ziyana görə yararsız vəziyyətə düşmüşdür. Yəni onların yenidən qeydiyyata alınması prosesi də gedməlidir və gedir. Ona görə keçən il nəzərdə tutduğumuzdan daha da artıq çox iş görülməlidir. Və bu məqsədlər üçün əlavə vəsait ayrılacaq ki, bütün bu işləri biz lazımi səviyyədə görək. Bir də bir məsələ də var, o da bilirəm ki, müəyyən suallar doğurur. Uçmuş evləri, yəni çiğ kərpiçdən tikilmiş evləri biz bərpa etdik. Gözəl daş evləridir, gözəl möhkəm evlərdir. Amma uçmamış evlər, elə çiğ kərpiçdən tikilmiş evlər necə var idi, elə də qalıb. Və burada müəyyən mənada ədalətsizlik yaranır. Kiminki evi uçub, onun şəraiti yaxşılaşıb, kiminki evi uçmayıb, böyle köhnə vəziyyətdir. Ona görə bu məsələ ilə bağlı gərək təkliflər verilsin ki, əlavə biz baxaq hansı işləri görək ki, təmirə ehtiyacı olan evləri də biz təmir elətdirək. Bu böyük işdir. Təkcə Saatlı rayonda deyil, bütün ətraf rayonlarda da evlərin bax və yararsız vəziyyətə düşməsi ilə biz üzləşmişik. Ancaq bunu edəcəyik. İnşallah. Allahın köməkliyinə. Musalı kəndinə çəkilən yeni yolun istifadəsi istəyirəm. Ötən il bizim kəndimiz Musalı Nəriman kənd kəndində su altında qalmışdı. Sizin tapşırığınızdan sonra bizim Nəriman kənd tam orta məktəbi, tibb məntəqəsi, poç məntəqəsi, məscid əsaslı təmir oldu qısa bir müddətdə. Sizin təhsilə diqqətinizi biz gözəl bilirik. Rayonumuzda çox böyük, möhtəşəm təhsillə əlaqədar işlər görülür. 5 böyük məktəb, yeni məktəb tikilib istifadəyə verildi. Onlarla məktəb əsaslı təmir olundu, şagirdlərimizin öhdəsinə verildi. Bütün müəllimlər, şagirdlər, valideynlər adından sizə öz minnətdarlığımı bildirirəm. Sizə xoşbəxtlik, ailə saadəti arzulayıram. Sağ olun. Xoşbəxt olun. Sağ olun, sağ olun. Məktəb tikintisi də davam etməlidir. Təmirə ehtiyacı olan məktəblər var. Yəni, böyük proqram var. 2000-dən artıq məktəb tikilmişdir son 5-6 il ərzində. Ancaq qəzalı vəziyyətdə məktəblər hələ ki çoxdur. Və bu ilin dövlət büdcəsinə əlavə vəsait nəzərdə tutulacaq ki, ilin sonuna qədər qəzalı vəziyyətdə olan məktəbləri biz təmir eləyək. Yəqin ki, bu proqramı da 2013-cü ilin sonuna qədər biz başa çatdıracağıq. İnşallah. Beləliklə, Azərbaycanda bir dənə də olsun qəzalı vəziyyətdə məktəb, yaxud da ki, pis vəziyyətdə məktəb olmayacaq. İnşallah. Bu da böyük bir nailiyyət olacaq. Çünki ölkəmizdə 4500-dən artıq məktəb var. Onların 2000-dən biraz artığını biz eləmişik. Amma hələ ki, 2000-ə yaxın məktəb var ki, onların da müəssisəsi təmir edilməlidir. Yəni, bütün bu problemləri biz bilirik. Əsas odur ki, problemi bilmək, düzgün təhlil eləmək və həlli yollarını tapmaqdır. İstər sosial məsələlər, iqtisadi məsələlər, infrastruktura, qazlaşma, meliorasiya məsələləri də çox ciddi məsələdir. Su varma, siz indi burada kənd şəraitində yaşayan insanlar yaxşı bilirsiniz ki, su varma məsələləri də öz həllini tapır və tapmalıdır. Yəni, hər bir rayon üzrə konkret proqram var, ölkə üzrə konkret proqram var və bunları biz icra edirik. İcazə verin, rayonumuzun gənclər adına siz salamlayım, sizə xoş gəlmişsiniz deyim. Sizin Azərbaycan gəncləri ilə keçirdiyiniz, son günləri keçirdiyiniz görüşlər bizdə yüksək əhval-ruhiyyə, xoş övqat yaratmışdır. Möhtərəm Cənab Prezident,
Bu məlum bir şeydir. Sukamızda geniş miqyaslı işler görülür. Yeni olimpiya kompleksləri dikilib istifadəyə verilir. Bizim gənclərimizin arzusu odur ki, qonşu Sabirabad rayonunda yeni olimpiya kompleksi dikilib istifadəyə verilib. Eşitmiş ki, İmişli rayonunda da yeni olimpiya kompleksi istifadəyə veriləcək. Bir saatı rayonu qalara da xahiş edirəm sizə. Köməyi göstərin. Azərbaycan gəncləri sizinlə deyir, sizlə fəxr edirik, sizlə qürur duyuruq. Yaxşı ki, bu məsələni siz qaldırdınız. Çünki o qədər indi olimpiya kompleksləri tikilmişdir ki, indi yadda saxlamaq çətindir. Harda tikilib, harda tikilmir. İmişlidə indi bugün açılacaq kompleks sadəcə 31-cidir. Ona görə mütləq saatlıda da gözəl olimpiya kompleksi yaradılmalıdır və onun yanında gənclər evi də yaradılmalıdır. İndi dövlət proqramı dediyiniz kimi hazırlanır Azərbaycan gəncliyi 2011-2015-ci illər və orada həm Bakıda gənclər mərkəzinin tikintisi nəzərdə tutulmalıdır həm rayonlarda. Ona görə bu məsələ ilə bağlı göstəriş veriləcək. Çox sağ olun. Cənab prezident, mən də sizə xoş gəldiniz deyirəm və bu günləri böyük qürur hissi keçirirəm. Ona görə ki, 98-ci ildə həmişə yaşar ulu öndərimizlə birlikdə rayon ictimaiyyətinin görüşü keçirilərkən siz həmin görüşdə iştirak etmişsiniz. 10 il keçdikdən sonra Allah Taalanın inayəti ilə mənə qismət oldu ki, 2008-ci ilin sentyabr ayında sizlə rayon ictimaiyyəti ilə görüş keçirdik. Həmin görüşdə, bəli, meydanda, bəli. Sizin qarşınızda mən çıxış edərkən bir problemi sizin qarşınızda xahiş etmişdim. Bu xahiş işıq problemi idi. Sizin diqqətiniz, qayğınız və köməkliyiniz nəticəsində az bir müddət ərzində işıq problemi tamamilə həll olundu. İndi bugün 24 saat, inanınız buna, cəmaatımız işıq məsələsindən fasiləsiz olaraq istifadə edir. Mən bugünkü qürur hissim daha çoxdur. Sevincimin həddi, hüdudu yoxdur. Xalqımız kimi mən də sevinirəm. Ona görə ki, üçüncü dəfə sizlə görüşürəm. Allah Taala sizi xoşbaxt eləsin, var olun.